doğrudur. Kök hüceyrələr əsasən hansı xəstəliklərdə istifadə edilir? Məsələn, sual gəlir ki, dişim çürüyür, kök hüceyrə buna faydalıdırmı? Bəli. Qolumda yara var, üzümdə çapıq var, kök hüceyrə ilə bunları bərpa etmək mümkündürmü? Bəli, yerinə getirir. Kök hüceyrə nəinki bugün dünyada tək oynaq, qırdaq, sümük patologiyalarında, hətta kosmetologiyada da, yəni inşallah bu yaxınlarda bizim ağrı mərkəzimizdə bunu da davamlı şəkildə icra edəcəyik. Kosmetoloji cavanlaşma üçün də istifadə olunan hazır kök hüceyrəni yenə xəstələrdən alıb, istənilən bölgələrə yerləşdirərək bu bölgənin hamarlığını, qırışlarını aradan götürməklə insanlarda bir kosmetik bir gözəlliklər forması. Bütün dünyada plastik cərrahiyyədə bu üsullardan istifadə olunur. Sonra yaraların, sağalmayan yaraların sağalmasında trofiki yaralar olur ayaqlarda. Şəkərli diabetə bağlı olsun, istər damar problemə bağlı olsun və yaxud da ki, infeksiyalaşmış yaralar olsun ki, sağalmır. Bu üsullarda kök hüceyrəsinin çox ideal bir nəticələrlə, bütün bunun araşdırmalarını da mən lazım gərək-gərəsi təqdim edərəm bizim izləyicilərimizə. Kök hüceyrəsi birbaşa yara olan nahiyə və sağalmayan yaraların ətrafına inyeksiya şəklində icra etməklə həmin toxumanın qısa bir zamanda artıb çoxalaraq bağlanmayan yaranın tamamilə qapanıb əvvəlki sağlam ölçüsünə qədər sağlam forması gətirib çıxara bilir. Bu da istifadənin bir növlərindən biridir. Bizim ağrı mərkəzimizdə hələ ki, hal-hazırda sırf ancaq oynaq problemlərinin həlli üçün, yəni oynaq qırda yermələrində, avaskular nekrozlarda, oynaq çürümələrində geniş şəkildə istifadə edə bilir. Bəzi insanların çox maraqlı ortasında oturub, onurğamda da oynaq problem var, osteoxondrozum var və yaxud da ki, disklərdə qırda da yeyilmə var, qırıca var. Burada kök hüceyrə olar mı, olmaz mı? Çox təəssüf ki, bugün tibb buna hələ ki, geniş şəkildə istifadəsi imkan vermir. Amma məsələsi daha maraqlı yöntəmin biri, bəzən olur ki, xəstələrdə onurğa qırılmaları var, onurğamda sinirdə qırılma var, paralizə olan xəstələr, məsələn, boyunda qırılı olur, bel fəqərələrində, onurğanın qırılmalarında. Sözsüz ki, sinir sistemi də birləşik toxumanın bir növüdür. Normalda kök hüceyrəsi orada da kömək eləmədi. Həqiqətən bu araşdırmalar gedir, ancaq insanlar arasında yox, heyvanlar arasında yoxlanılaraq kök hüceyrəsinin siniri belə bərpa eləmə imkanı var. Amma bunu dünya səhiyyəsi hələ ki insanlar üzərində tətbiqini imkan və icazə vermir. Düşünürəm ki, bu yaxın 5-10 ildə bunu da geniş şəkildə istifadə edəcək. Amma ən çox istifadə olması dediyim kimi artrozlar. Artrozlar, baxın, diz artrozları qon artrozu yedir adıyla. Bu çana oynaqları koks artrozu yedir. Və yaxud da ki, başqa xırda oynaqlarda olan yaranı artrozlar. Topuqda, əl biləkdə, çiyin oynağında. Fərq yoxdur. Hər bir istənilən oynaqlarda olan artrozlarda kök hüceyrəsinin istifadəsi mümkündür. Sual çıxa bilər orada, bəs nədən bel fəqərələrində oynaqlarda olan artrozlarda istifadə edə bilir? Yeri gələrsə bunlar da istifadə edilmək olur. Çünki belimizdə onurğada boylama sağdan soldan cüt şəkildə fəqərəsi faset oynaqları deyilən bunlar. Necə ki diz oynağı adlanır. Onurğada olanların adı isə faset oynaqlardır. Bəli, bu oynaqları da icra eləmək olur. Amma bunun nə dərəcədə buna ehtiyac olduğunu ilk öncə həqiqətən dəyərləndirib sonra kök hüceyrə haqqında qərar verməlidir. Çünki bel fasiyyət oynaqlarının müalicəsində yetərincə başqa bir blokada üsulları ilə ağrılardan azad olmaq və gimnastik hərəkətlərlə bu problemlərdən həll etmək yolu var. Kök hüceyrəsinin daha çox, dediyim kimi, oynaq problemlərində fərq edilməz. Bəzən olur ki, reumatoid poliartritlər, reumatoid artritlərdə. Amma bir şey nəzərə qaçırmasın xəstələrimiz ki, əgər reumatoid artritdən söhbət gedirsə, demək ki, burada ilk öncə önə çıxan reumatizmdir. Reumatizm isə autoimmün xəstəlikdir. Bədənimizdə olan hüceyrələr, bizi qoruyan hüceyrələr özünə qarşı bir düşman rolu oynayır. Yəni, qırdaqları yeyib zədələyir həmin bu autoimmün xəstəlik reumatizmada. Burada ilk öncə reumatizmanın aktivləşmiş formasını sağaltmaq, remissiya dövrünə düşməlidir və qalıq əlamətləri hər hansı bir oynaqlarda fərq edilməz, 1, 2, 4, 6, 8 olsun, nə sayda olsun, oynaqlarda zədələnmə qalıbsa və bu xəstələrə davamlı ağrı verirsə, onda hər bir oynağa sözsüz kök hüceyrə keçirmək olar. Hətta bizim bir neçə pasiyentlərimiz var ki, əl barmaqlarının falanga oynaqlarına belə kök hüceyrə keçir, icra eləmişik. Çox yüksək nəticələrlə, heç bir ağrı olmadan xəstə gündəlik həyatına davam edir.